Tovuz rayonunun Dondarquşçu kəndində qətlə yetirilən azyaşlı Nərmin Quliyevanın qətlində təqsirləndirilən İlkin Süleymanovun barəsində seçilmiş həbs qəti imkan tədbirlərinin müddəti artırılıb. Report xəbər verir ki, müddətin artırılması ilə bağlı istintaq orqanının təqdimata Nəsimi rayon məhkəməsində baxılıb. Hakim Natəvan Tağıyevanın qərarı ilə İlkin Süleymanovun barəsində seçilmiş həbs qəti imkan tədbirlərinin müddəti 5 ay artırılıb. Qeyd edək ki, ötən il noyabrın 19-da itkin düşən Tovuz rayonunun Dondarquşçu kənd sakini 10 yaşlı Nərmin Quliyevanın qətlə yetirilərək yandırılan meydi bu il yanvarın 6-da kənd ərazisində aşkar edilib. Daxili İşlər Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondarquşçu kənd sakini işləməyən 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahim oğlu tutularaq istintaqa cəlb edilib.